Gözün aydın olsun ey böyük kişi. Səni tanıyanlar artır günbə gün. Təftiş eləyirlər, yazıb pozurlar. Qədələr özünü dartır günbə gün. Bir misra yazmağa gücü yetməyən, 100 misra korlayır sənin xətrinə. Əlləşir vuruşur digər ki, yenə təsir eləyənmir gül nətrinə. Adına tənələr yağdırır nadan. Bilmir ki dediyi sən yazan deyil. Sözə qiymət verir söz qalmayanlar. Heç biri nə şair, nə ozan deyil. Nə deyir? Deyir ki adam satmısan. Cəfən şeylər imiş yazdıqların da. Neynəsən? O qədər böyükdür adın. Titrəyir ürəyi yazıqlarında götürüb sözünü Xəlil Rızanın deyir ki bu sözü vurğun yazıbdı bilmir ki Xəlilin külünci ilə özünə bir dərin quyu qazıbdı səs-səsə veribdi boz qrubağalar baş qulaq tutulur qurultsundan hələ də diksinir bildsbağalar o böyük adının qurultsundan səni niyə sevsin axı bu insan onun adı Türkdür özü Moltanı dilini ruhunu anlaya bilmir yox surudcadı sözüm oltanı ağcağın çölündə qatar düz gedir amma düz danışmır neçə zadələr qoy onlar əyilsin şekspirlərə ölsə də əyilməz əsil zadələr Ona doğma imiş Dostoyevski, sən də Metalustoy babası imiş, London yaylağı imiş Zalogovlunun, Moskva öz eli ovası imiş. Sənə satqın deyib izazdıranlar, satqınlıq eliyir özü dərində, tarixdə adın var, fəqət onların adları tapılmaz it dəftərində. Belə danışırlar bəlkə. Xoş gələ, Ivan Əmsinə, Jon Daysına. Onlar səcdə qılır gündə 100 dəfə İngilistinə, Rus saysına. Gözün aydın olsun, ey böyük kişi. Bir çoxu özünü salıb zinnətə. Səni söyə-söyə səni böyüdür. Təzədən sevdirir səni millətə. Təzədən sevdirir səni millətə.